Davam edək, davam edək. Yəni inanırdınızmı ki, məsələn Dürdanə xanım ilk gələndə mənə sözü bu olmuş ki, biz Fərhaddan şübhələnirik. İnanırdım. Orada Qoşqədəm xanım, o qardaşlığı da var ha. Bu Fərhadla hamısı qardaşları hamısı qoşudur. 5 nəfəri orada nəfər olur ki, o səsə 5 nəfəri öldürəsən, qardaşlar kapı qoşudur orada hamısı yanmaya. Yəni siz deyirsiniz ki, bu hadisədən Fərhadın ailəsinin də, yəni qardaşlarının da xəbəri var idi, hə? Televizorun səsini alın mümkünsə. Onların məylə gəlir xəbərləri olub onların hamısı. Gizlədirlər hamısı. Biridir Dubaya gedib, biridir Türkiyəyə gedib. Mən burada pasportu da yoxlatdırmışdım. Dedilər lazım. Bəli, mən bilirəm. Biz bunu efirdə də səsləndirdik. Dürdanə xanım özü də etiraf etdi ki, siz getmisiniz, yoxlatdırmısınız. Sərhəddi keçməyiblər, Azərbaycan daxilindədir. Bütün Yəni bu insan, məsələn, bax Mehbarə xanımla ailəli idi də, yəni gedirdiniz, gəlirdiniz. Bu belə həqiqətənmi, yəni içki içəndə özünü idarə edə bilmirdi, yoxsa yəni mən Qoşqədəm xanım gedib dəyirdim bunlara. Bu özü üçün gedib fəaliyyətlilik eləyirdi, biraz pul tuturdu, gəlirdi otelin otururdu o anda, konservadan yatdan arağı qoyurdu qabağına. Bu andakı uşaqlar acından ölürdü orada. Bəs siz, mən məsələn düşünürəm ki, bu adam bu 5 nəfəri tək başına öldürə bilməz. Yox, tək ola bilməz. Bu mümkün deyil ki, o tək başına 5 nəfəri öldürsün. Fəqan necə idi? Yəni, oğlu Fəqanın, məsələn, anasına, bacısına qarşı belə qəddar olması, hadisəni bilib gizlətməsi, düzdür, dünənləri bizdən sonra verilişdə, veriliş şərəfəsində Fəqan zəng elədi, etiraflarım var dedi, mənim bacım Türkiyəyə gedə bilməz, mən qeyrətsiz deyiləm, bu cür ifadələr işləndi dünən və bugün də biz onu studiyaya dəvət etmişdik. Amma belə də, yəni içki içib dalaşdılar, hər şey etiraf olundu. Bax, Fəqanın, Fəqanla bağlı nə deyə bilərsiniz? Bunlar belə dədənlə ikisi bir yerdə əl olurlar onlar. Bəlkə də belə kimlərsə də olub iştirak edib orada. O əmlərin də bəlkə orada qoşulur da bəlkə də əllər olub. Çox maraqlıdır. Yəni bu 5 nəfərdən həqiqətən mi canlarını xilas etmək? Onun əli oğlun da əli olub orada. O tək 5 nəfəri öldürə bilməz. Bax, indi bu hadisə baş veribdir. Şəxsən mən düzdür, ölüm hökmü yoxdur. Amma mən belə hadisələri görəndə mən deyirəm ki, yəni, kaş ki bu ölüm hökmü olaydı. Yəni, bu 5 nəfərin canına qıyan, kiminsə canına qıymaq istəyən, kiminsə canına qıyıb aldığı cəzanı ki görəcəklər, bəlkə də bunu etməyəcəkdilər. Yəni, bu bir görk olmalıdır. Mən belə düşünürəm. Amma indi bu hadisə baş veribdir. Bilmirəm, sizlərin fikriniz nədir, nə demək istəyirsiniz? Ümumiyyətlə, Fərhadın qohum əqrabası gəldi mi sizə? Mən bu iki suala cavab almaq istəyirəm. Onların, Fərhadın batısının Batsin o gəlini, Batsin gəlini gəlmişdi bizə. Bir ilə bizi ilə burada qoşudu. Onlar gəlmişdi, iki də qayın xatınları.